Səhər yeməyinin nə qədər vacib olduğunu biz izlədik. Amma səhər yeməyindən öncə də idman da vacib şərtlərdən biridir. Elə geri gəlmişkən 5 mart tarixində ölkəmizdə də bədən tərbiyəsi və idman günü qeyd olunur. Artıq illərdir bu qeyd olunur və hər ildə həmin bayram ərəfəsində idman həftəsi keçirilir ki, elə bu ildə təşkil olunacaq 27 fevral 5 mart tarixlərini əhatə edir. Yəni hazırda bu proses başlayıb. Elə bu mövzu ətrafında biz studiyamızın qonağı ilə həm söhbət olacaq. Studiyamızın qonağı isə Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Elnur Məmmədovdur. Elnur müəllim, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Elnur bəy, 27 fevral və 5 mart tarixlərində, yəni bu həftəni əhatə edən idman həftəsi keçirilir. Artıq birinci dəfədir deyil bu idman həftəsinin təşkili. Ümumiyyətlə, bu həftə çərçivəsində hansı tədbirlərin təşkili gözlənilir və kimləri əhatə edir bu? İlk öncə çox sağ ol, təşəkkür ediriz dəvətiniz üçün. Bu detalları keçməmişdən öncə tədbirlərə bir tarixə ekskurs edək ki, məhz 5 martla bağlı. Bildiyiniz kimi 1995-ci ildə Ulu Öndərin idman ictimaiyyəti ilə bir görüşü olur və o görüş çox idman ictimaiyyəti üçün həmin o çətin dönəmdə, çətin vaxtlarda bir çox böyük əhəmiyyət kəsb etdi və idman inkişafında çox böyük rol oynadı. Və 2005-ci ildə 4 mart tarixində Cənab Prezident İlham Əliyev tərəfindən sərəncam imzalandı və həmin sərəncama görə 5 mart tarixi artıq Azərbaycanda bətən tərbiyəsi və idman günü kimi qeyd olunmağa başladı. Və o gündən sonra 5 mart tarixində ümumiyyətlə idman ictimaiyyəti üçün bir bayram və hər il həmin tarixdə bayram kimi qeyd olunur və artıq 2 ildir ki, tək 5 mart yox, məhz ondan bir həftə öncə idman həftəsi kimi qeyd etməyə başlandı və burada artıq bu ildə 27 fevraldan 5 marta qədər olacaq. Bu təbii burada hər gün, yəni ölkənin bütün regionlarını əhatə edən və demək olar ki, əhalinin bütün fokus qrupuna burada ilk tədbir Gənclər və İdman Naziri Fərid Qayıbovun idman jurnalistlərindən, görüşündən başladı. Orada daha sonra bizdə eko aksiya ilə davam etdi. Yəni, çox maraqlıdır ki, 180-dən çox bizdə idmançılar, gənclər qoşuldu və Abşeron rayonunda bir çimərliyin təmizliyinlə yekunlaşdı və orada Nazir Madini də, Mariyan xanım orada iştirak edir və daha sonra bizdə devlət qurumları arasında tenis yarışı start verildi və dünən o yekunlaşdı. Çox maraqlıdır ki, məsələn, biz gözlədiyimizdən daha çox insanlar qatılmalıdır. Yəni, maraq çoxdur. Maraq çoxdur. Misal üçün, tenis yarışına, stolüstü tenis yarışına 147 insan qatıldı. Onlardan məhz 43-ü qadın idi. Maraqlıdır. Və misal üçün, rəsim yarışı keçirilir və idman mövzusundan bağlı. Hal-hazırda ticarət mərkəzlərinin birində onlardan artıq orada təşkil olunub və sonra qaliblər mükafatlandırılacaq və sonra da bir auksiyon olacaq və auksiyondan gələn gəlirlər də həmin regionlarda məhz açıq havada idman qurğularının inşası üçün yönələcək. Və çox maraqlıdır ki, yenə müəyyən bir gözləntimiz var idi, yəni 100-ə yaxın, 100-dən aşağı belə bir rəqəm, ancaq 500-dən çox rəsim əsəri bütün regionlardan təqdim oldu. Sonra məhbuslarla bağlı bir layihəmiz var, veteranlarla məhbuslar aslında futbol matçı keçiriləcək. Universitetlər arası, yəni universitetlərdə estafetalar, uşaq evləri arasında layihə var, qocalar evində dünən layihə keçirildi, fiziki məhdudiyyətli insanlar arasında məsələn şahmat turniri keçirildi. Qadınlar və kişilər qatıldı və çox maraqlıdır və çox maraqlıdır ki, insanlar bu tədbirlərə çox böyük zövqlə və videoları və fotoları seyr etsəniz, görsəniz, doğrudan da bu onlara nə qədər sevir və ən vacib də məsələ odur ki, biz heç bir
bu qrupu yaddan çıxartmamalıyıq. Məsəl üçün, götürək məhbusları götürək. Biz idman günü deyək. Bütün təbəqələrə əhatə etmişsiniz. Mütləq, yəni yaddan çıxarmalıyıq. Çünki biz idman günü, bədən tərəzində idman günü deyəndə bu peşəkar idmanla məşğul olan insanları deyil. Yəni bütün əhalini əhatə etməliyik və müəyyən qrup var ki, biz onları yaddan çıxartmamalıyıq. Misal üçün, məhbusları götürək. Bəli, hal-hazırda onlar cəza çəkmə məsələlərindədir, amma onlar müəyyən vaxtdan sonra qayıdıb yenə bizim cəmiyyətimizdə olacaq. Ona görə də biz cəmiyyət olaraq da onları yaddan çıxartmamalıyıq. Elun bəy, ümid edirik ki, növbədə televiziya aparıcılar arasında da bu yarışmalar təşkil olunur. Biz də yəni iştirak edəyərik. Ümumiyyətlə qoşularıq yarışmalara. Ümumiyyətlə keçirək, amma müsbət haldır ki, bildiyim qədər sizdə də televiziyada, burada da artıq fitness mərkəzi bildiyim qədər fəaliyyət göstərir və biz də çox istəyərdik ki, və bundan bağlı da işlər aparır ki, bütün qurumlarda da bu cür mərkəzlər fəaliyyət göstərsin ki, işçilər, bəli, bu günlərim, misal üçün, müəyyən vaxtımız bizim yola gedir, yola sərf edirik, sonra işə gəlirik, işə dönürük, müəyyən bir vaxtımız, vaxt olmur artıq fitness, amma iş yerlərində onda və Cənab Prezidentin tapışırığından bildiyiniz kimi, 9 yanvar tarixində görüş oldu ilin yekunlarından bağlı və orada Can Prezident bir daha qeyd etdi ki, məhz açıq havada olan idman qurğularının sayının artırılması və buna böyük diqqət getirməsi və regionlarda. Sötən gündə bu barədə yeri gəlmişkən danışırdıq. Mən bu sualı verməsəm olmaz, tamaşaçılarımız bizə baxır. Baxın, Azərbaycanda müxtəlif idman sahələri çox uğurla inkişaf edir. Məncə artıq siz təqribi bildiniz sualı. Şahmat olsun, güləş olsun. Yəni, hər bir idman sahəsinə xüsusi diqqət var və o diqqətdən ən böyük də elə demək olar ki, futboladır. Amma biz niyə oynaya bilmirik? Yəni, biz geçsək istənilən məhlədə baxsaq, uşaqlar buna o qədər həvəslidir ki, yəni, hər uşaq durub sər-sər bir şahmat oynamaz. Bəlkə bir uşaq məktəbindən, uşaq futbol məktəbindən biz başlayaq ki, bu təməlini buradan qoyaq. Çox təəssüf ki, cəmiyyətdə belə bir anlam formalaşdırmağa çalışılırlar, belə deyək mənim ki, bəs biz komanda oyunu oynaya bilmirik, bizdə bu mümkün deyil və s. Bir kontr argument kimi bir neçə misal gətirir. Bildiyiniz ki, bu keçən il Azərbaycan mini futbol üzrə milli komandası Avropa çempionu oldu və oradakı bütün idmançılar, futbolçular, mini futbolçular məhz Azərbaycanın yetirmələridir. Götürək çimərli futbol üzrə, artıq onlar kvalifikasiyanı keçiblər və Avropa oyunlarında da Azərbaycan təmsil edəcəklər. Orada da hamısı Azərbaycan. Yeni gələn nəsil yaxşı gəlir. Üstəbə yeni gələndən getmir, məsələ yanaşmadan gəlir. Bugün götürək Qarabağı, yəni bizim məşqçi. Bizim baş məşqi Qurban Qurbanı və onun göstərdiyi nəticələr Avropada bildiyiniz kimi hamı bu nəticələrə heyrandır nəticədir. Amma müqayisədə götürsək, bizim çempionatı götürsək və digər ölkələrin çempionatı götürsək, yəni bir az müqayisə etmək üçün bir az daha çox vaxt. Bəlkə də zaman lazımdır. Amma burada o məsələ odur ki, əlbəttə ki, yanaşmadadır. Təəssüf ki, futbolla bağlı. Biz çox danışa bilərik, amma əlbəttə ki, orada nəticələr, hansılar ki nəticələr var. Misal üçün götürək, bu günlərim U17-ni götürsək və yaxud da ki, aşağı yaş qrupuna götürsək, U17-də indiyənə qədər biz heç vaxt final mərhələsinə vəsiqə qazanmamışıq. Bir dəfə Azərbaycanda keçirilən Avropa çempionatının final mərhələsində oynamışıq. Və sual verilir ki, bu günlərim həmin o mərhələyə çıxa bilməyəndən sonra necə ola bilər ki, artıq yuxarı yaş qruplarında siz daha yaxşı nəticə göstərə bilərsiniz. Ona görə də aşağı yaş qruplara nəticələrin daha çox diqqət yetirməlidir. Bəli, işlər görülür, amma ki, bu kifayət deyil və biz müqayisə eləsək, əlbəttə ki, orada işlər görülməlidir və ümid edirik ki, bu işlər görüləcək. Biz inanırıq ki, həm diqqətdən dolayı, həm yeni gələn nəsillə birlikdə daha biz uğurlu inkişafı görəcəyik futbolumuzda. Bax, elə yeni gələn nəsildən danışmışkən, dövlət başçısı hər zaman gənclərlə görüşəndə, xüsusilə gənclər günündə, müəyyən bir hətta onlara stimul verir ki, baxın, mən bu yaşımda idmanla məşğul oluram və bir mesaj da ötürür onlara. Əgər bugün biz gənclərimizdən danışırıqsa, yetişən nəsildən danışırıqsa, ümumiyyətlə, gənclərimiz tərəfindən idmana maraq nə qədərdir və peşəkar idmançılar yetişirmi hazırda? Mən sizin sualınıza olaraq həm peşəkar idmandan danışaq və ümumiyyətlə idmandan danışsaq, bizim bugün gənclərin vətənpərvərliyi və bugünlərim olan onların idmanda göstərdiyi nəticə olaraq
2 il öncə torpaqlarımızın azad olmasını misal olaraq göstərmək olar. Və bildiyiniz kimi orada ən böyük belə deyək sücətlilə və bizim xüsusi təyinatlılar seçildi. Və bildiyiniz kimi xüsusi təyinatlı yer alan əsasən idmandan gəlmiş gənclərdir. Ona görə də bizim gənclərimizin bu günlərin istər idmanda, peşəkar idmanda isə keçən il nəzərdə tutsaq, yəni biz İslam oyunlarında bildiyiniz kimi 99 medal qazandıq və 55 ölkə arasında 4-cü olduq. Yəni bu çox böyük nəticə. Digər tərəfdən də artıq ilin sonunda da bizdə 800-dən çox medal qazanıldı və artıq statistik olaraq biz 2016-nın, 2017-nin göstəricilərinə gəldi çatdıq. Çünki 2017-dən sonra artıq bu göstəricilər yanında ən top olmuşdu, 8-in yuxarı və sonra bu göstəricilər başladı düşməyə müəyyən səbəblərə görə. Amma hal-hazırda yenidən bu göstəricilər başladı yüksəlməyə. Əlbəttə ki, burada regionlarda bildiyiniz kimi daha çox tədbirləri keçirilir. Burada məşqçilərə olan diqqəti və təlim, onlar məşqçilərə yönəlib bir çox işlər gedir. Misal üçün, bir də misal görək, illər öncə deyirdilər ki, Azərbaycanda yox, mümkün deyil, bədii gimnastika inkişaf elətdirmək və s. Bu günlərim artıq 30 regionda, 30 bölgədə artıq orada bədii gimnastika inkişaf edir və orada uşaqlar bədii gimnastika ilə məşğul olur. Buna görə də məsələ, bu futbola qayıdıram, məsələ yanaşmadadır və məsələ də düzgün işin qurulmasıdır. Təşəkkür edirik Elnur bəy. Qeyd edək ki, bizimlə studiyamızın qonağı Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Elnur Məmmədov idi.